Xocalı faciəsinin 31-ci il dönümü günündə Göyçay rayon icra hakimiyyətinin başçısı Natiq Ağayev, rayonun hüquq mühafizə orqanlarının rəhbərləri, rayonda müvəqqəti məskunlaşmış Xocalıdan olan şəhid ailələrinin üzvləri, ictimaiyyət və qeyri-hökumət təşkilatlarının nümayəndələri, Xocalı soyqırma abidə kompleksinə gül dəstələri düzərək Xocalı faciəsi qurbanlarının xatirəsini ehtiramla yad ediblər. Qeyd edilib ki, 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni hərbi birləşmələrinin Xocalıya hücumu zamanı yüzlərlə günahsız insanın, o cümlədən uşaqların, qocaların, qadınların qətlə yetirilməsi Azərbaycan tarixinin ən qanlı səhifəsidir. Sonda Xocalı sakinləri onlara göstərilən dövlət qayğısına görə ölkə prezidentinə öz dərin təşəkkürlərini bildirdilər. Xocalıdan olan şəhid ailələrinin üzvləri ilə xatirə şəkilləri çəkdirildi. Cəmilə Nəsirqızı, Aqil Əsədov, İlqis Abdurrahmanlı, Dünya TV.